Mehmet Zahidov. Axşamınız xeyir, hörmətli seçicilər. Mən Zahidov Qənimət Səlimoğlu. 1963-cü ildə Şamaxıda anadan olmuşam. Bakı Dövlət Universitetini bitirmişəm. 1991-ci ildən Azadlıq qəzetində işləyirəm və hal-hazırda da uzun müddətdir ki, Azadlıq qəzetində baş redaktorluğu davam etdirirəm. Hörmətli seçicilər, Azərbaycanda həqiqətən də çox güclü inkişaf var. Azərbaycanda korrupsiya inkişaf edir. Azərbaycanda insan hüquqlarının pozulması inkişaf edir. Azərbaycanda dövlətin və millətin sərvətlərinin talanması prosesi inkişaf edir. Azərbaycanda Azərbaycan hakimiyyətinin bütün digər strukturlarının hörmətdən və nüfuzdan salınması prosesi gedir. Azərbaycanda avtoritarizm inkişaf edir və bunun səbəbi korrupsiyadır. Nağıl danışmaqdan keçək real həqiqətlərə, hörmətli seçicilər. İndi Azərbaycan hökumətinin, yəni Azərbaycan Nazirlər Kabinetinin özünün rəqəmlərdə ifadə etdiyi bəzi ifadələri mən sizin nəzərinizə çatdırım. Azərbaycanda təqaüdün 85 manat olduğu bir vaxtda, Azərbaycanda orta aylıq əmək haqqının minimum istehlak səbətinə yerləşmədiyi bir vaxtda, Azərbaycanda adamların yaşamaq üçün əziyyət çəkdiyi bir vaxtda, Azərbaycanda çox böyük korrupsiya layihələri həyata keçirilir. Məsələn, mənim alternativlərimdən biri indicə çox haqlı olaraq söylədi ki, Azərbaycanda asfalt yolunun çəkilişi 15 milyon dollara baş gəlir. Amma bu 15 deyil, bu 17 milyon dollardır. Son illərdə Azərbaycanda 400 kilometr yol çəkilib və 400 kilometr yolun çəkilişinə 7 milyard dollar pul xərclənib. Bu korrupsiya deyil də bəs nədir? Yəqin sizin hamınız bilirsiniz ki, təkcə aeroport yolunun çəkilməsinə 22 milyon dollardan artıq hər kilometrinə pul mənimsənilmiş və yeyilmişdir. Bu da nağıldırmı, yoxsa Nazirlər Kabineti, Azərbaycan hökuməti özünün hesabatlarında sadəcə olaraq nağıllara əsaslanır? Mən oponentlərimdən çox xahiş edirəm ki, öz çıxışlarını mənim çıxışımın motivləri əsasında qurmasınlar. Mənə izah eləmək lazım deyil. Mənə onu izah eləmək lazım deyil bəziləri üçün, bəlkə də artıq onlar üçün heç izaha sığışacaq bir şey deyil ki, necə baş verib ki, necə olub ki, bu qədər gəliri olan bir ölkədə, bu qədər varlıq sərvəti olan bir ölkədə Bakı şəhərinin, ölkənin paytaxtının mərkəzi humanitar fəlakət zonasına çevrilib. Bunun izahatını vermək lazımdır. Axı siz bu adamlardan mandat almaq istəyirsiniz, siz məndən mandat almaq istəmirsiniz ki, mən üzərimə gəlirsiniz. Necə ola bilər ki, bu ölkədə köhnə SSR məkanında qalan yeganə ölkədir ki, hələ əhalinin əmanət borcları qaytarılmayıb, o borcları qəbul edən zamanında kapital bank da artıq özəlləşdirilib. Adam, ya bir özəlləşdirdiyiniz bankdan adamların pulun verin, ya da iri bu korrupsiya layihələrini bir qədər məhdudlaşdırın ki, cəmaatın qabağında borclu qalmayasınız. Min dənə bəhanə gətirirlər, min dənə inkişaf nağılları oxuyurlar. Nağıl məhz budur. Və oponentlərimdən bir dəfə xahiş edirəm ki, öz çıxışlarını, öz seçicilərini yönəlsinlər, mənim çıxışlarımı sərf nəzər etməsinlər. Onların seçicilərə deyiləcək söz olmalıdır, mənə yox. Hörmətli seçicilər, mən Azərbaycan parlamentini korrupsiyanın, rüşvətxorluğun, qanunsuzluğun, hüquq və azadlıqların boğulduğu bir rejimin qarşısında görmək istəyirəm. Mən hesab edirəm ki, Azərbaycan parlamentinə kifayət qədər müstəqil, özünün mövqeyi olan, insan hüquq və azadlıqları ilə bağlı özünün prinsipləri olan insanlar düşsün və hesab edirəm ki, siz öz seçiminizi edərkən məhz buna ciddi fikir verəcəksiniz. Mən sizin səsinizə güvənirəm və sizə təşəkkür edirəm.